Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Yeni bir mənzil çəkməyə gəlmişik. Kristal Abşeron yaşayış kompleksində yerləşir. Orijinal çotaqlı bir mənzildir. Qubçalıdır. Balkon kutunanın qarşı tərəfindədir, görürsünüz. Evdə yaşayış olduğuna görə oranı çəkilçiliyə bilmirik. Çəkilçil mətbəxtdən başladıq. Burada belə bir koridor hissəsi var. Gözəl, təmiz və səliqəli bir evdir. Burada sanitar qovşaqdır. Burada bir yataq otağı var. Burada isə belə bir gözəl qonaq otağı var. Orijinal çotaqlı bir mənzildir. Bu evin qiyməti 99 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.